Sabunçu rayon polis idarəsi 14-cü polis bölməsi əməkdaşları tərəfindən həyata keçirilən növbəti əməliyyat axtarış tədbiri nəticəsində narkotik vasitələrin kultivasiyası ilə məşğul olmaqda şübhəli bilinən Maştağı qəsəbəsi sakini Vüqar Sadıqov saxlanılıb. Onun yaşadığı evin həyətinə baxış zamanı dipçəklərdə xüsusi olaraq əkilərək qulluq edilən 32 ədəd ümumi çəkisi 1 kilogram 465 qram narkotik tərkibli çətənək olaraq yer edilərək götürülüb. Saxlanılan şəxs həmin çətənək yollarının şəxsi istifadəsi üçün əkdiyini bildirib. Vətəndaş bu nədir? Bu nə var siz? Bir ağlar. Bir ağlar. İstifadəsizsiniz? Bəli. Nə qədərdir burada? Təxminən 20-30 olardı, 30 olardı. Narkotik vasitələrin kultivasiyasına qarşı daha bir tədbir Sabunçu rayon polis idarəsi 42-ci polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilib. Daxil olan məlumat əsasında Nardaran qəsəbəsində yaşayan paytaxt sakini Ağaverdi Muradovun yaşadığı evin həyətində yerləşən istixanaya baxış keçirilib. Oradan xüsusi qulluq edilərək yetişdirilən 107 ədəd ümumi çəkisi 15 kilogram 525 qram olan çətənək olub, 1 kilogram 745 qram qurudulmuş marixuana aşkar edilərək götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq Ağaverdi Muradovun yaşadığı evdən 1 ədəd lüləsi və qundağı kəsilmiş odlu silah və 5 ədəd güllə aşkar edilərək götürülüb. Kimdən etmişsiniz? Özüm tər. Nə məqsədi etmişsiniz? Çəkmək istəyirəm. Bu sıra yatacağın altındakı qurdulmuşları, həmin o əkdinizin bir hissəsində budaqların kəsib orada qoymuşdur onu. Nəyə görə? Çəkmək görə. Təsəl, adres, lüləsi və bunlar kəsilmiş tüfəng. O kimə məxsusdur? Sizə məxsusdur. Haradan alırsınız onu? Onun bundağı ilə lüləsi kəsiliydi, yoxsa siz kəsmişsiniz? Özün kəsmişsən? Hər iki faktla bağlı toplanan materiallar Sabunçu rayon polis idarəsinə göndərilib, istintaq tədbirləri davam etdirilir.